Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri. İstəyirli tamaşaçılar, bəlkə də baxıb deyəcəksiniz ki, gecə saat 10-da hansı gecənin sehri? Bildiyim, mən sizə qısaca bir məlumat verim ki, həftənin 4 günü olduğu kimi 1-ci, 2-ci, 3-cü, 4-cü günləri gecə saat 12-də gecənin sehri verilişi öz qaydasında qalır və həftənin 5-ci günü saat 10-da biz efirə çıxacağıq. Bu da gecənin sehrinə bir körpüdür. Bax belə, qısaca mən məlumatımı verdim. İndi isə, dəyərli tamaşaçılar, mən qonaqlarımı sizlərə təqdim edirəm. Qonaqlarım bu gecənin sehrinin 5-ci günü, cümə gününə təsadüf olunur. Onu da deyim ki, cümə gününüz mübarək olsun. Allah həmişə sizin üstünüzdə dursun. Heç vaxt sizi darda qoymasın, dəyərli tamaşaçılar. Allah böyükdür. Biz Allaha sığınsaq, heç vaxt Allah bizi darda qoymaz. Əsas odur ki, pis, paxıl insanlardan hifz olunaq, onlardan uzaq olaq, Allah uzaq eləsin bizi, biz uzaq ola bilmərik. Və dəyərli tamaşaçılar, mən qonaqlarımı sizlərə təqdim edirəm. Sağdan başlayayım, soldan. Deyəsən, Fəzail müəllim hələ gəlməyib, qoy elə sol tərəfdən başlayayım. Bildiyimiz kimi İlham Əskəroğlu hamı tanıyır. Mən İlham Əskəroğlunu vokalist də təqdim eləyə bilərəm, müğənni də təqdim eləyə bilərəm, aktyor da təqdim eləyə bilərəm, aşıq da təqdim eləyə bilərəm, amma mən vokalist deyirəm. Sənə ayrıca daha müğənni deməyəcəm, vokalist İlham. Və bizim Azər Fərmaylıoğlu, gözəl aşığımız, Gədəbəy elinin havasından, suyundan içən və gözəl səsə sahib olan Azər Fərmaylıoğlu. Siz də xoş gəlmişsiniz. Və keçdim sağ tərəfə gözəl dəyərli qonaqlarım. Bizim gözəl kulturoloq, yazıcı kulturoloq Aydınxan Əbilov. Xoş gəlmişsiniz Aydınxan Əbilov. O yanda sazı ilə, sözü ilə, dəyərli qonağım, demək, Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin dosenti, sənətşünaslıq üzrə fəlsəfə doktoru, aşığımız, sevimli aşığımız bizim Fəzail Miskinli. Xoş gəlmişsiniz siz də Fəzail müəllim. Çox sağ olun, axşamınız xeyir olsun, çox sağ olun. Elbrus Niftəliyev, gözəl xanəndə, gözəl səsə sahib olan, qəhdlərə yol tapan Elbrus Niftəliyev. O yanda gənc bir yenə də Gədəbəy elindəndir, o da Gədəbəy. Bizim Toğrul İbrahimov, gözəl gənc bir aşığımız. Bayaq mən ilk dəfə düzdür, səhiflərində, Facebookda baxmışam, gözəlsi. Amma canlı ilk dəfədir bizim bu gənc, yaraşıqlı oğlumuzun gözəl də səsi var. Hər biriniz xoş gəlmişsiniz və mən musiqiçilərimi təqdim edirəm. Musiqiçilərimin demək vəfalı dostlar ansamblı da qrupudur. Vəfalı dostlar ansamblı doğrudan da bizim ən vəfalı dostlarımızdır. Bədii rəhbəri Əsabi Məhəmməd Əlioğludur və Əsab bir qrupunu özün zəhməti olmasa bir-birdir. Bu mikrofonu verin. Mən istəyirəm onun özü təqdim eləsin. Mikrofonla. Buyur. Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hamınızı. Mən ansamblımı təqdim eləyim. Bir daha Talih müəllim, qarmon ifaçısı. Azad qardaşımız sintezdə və yenə də deyirəm, sitarada mənim əmmi oğlu, aqsaqqalım, Nəb müəllim. Çox gözəl, çox təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Və keçək əsas mövzumuza, məsələyə. Bugün saat 5-ci gündür, saat 10. Mənə elə gəlir ki, bütün hamı işini, gücünü qurtarıb, rahatlanmaq üçün gözəl bir çay süfrəsində əyləşirlər. Lider kanalını yavaşca pultla düyməni basırlar və baxırlar gecənin sehri çox qəribə bir formada saat 10-da. Dəyərli tamaşaçılar, saat 10 olmasına baxmayaraq, istər saat 10, 11, 12, 1 fərqi yoxdur. Biz çalışırıq ki, sizin kimi dəyərli qonaqlarımızın, tamaşaçılarımızın qarşısına dəyərli qonaqlar dəvət edək.
Çünki mən bilirəm ki, bizim elimiz, obamız, milli dəyərlərimiz, milli saza, musiqiyə köklənir. Bu, təbiidir. Elə ona görə də hər verilişimdə çalışıram, mütləq saz olsun, amma bəzən saz olmur. Saz elə olur ki, elə sazı da əvəz eləyən insanlarımız olur ki, yenə sazdan mütləq şəkildə söz salır. Şəhq hanım, əsas odur ki, saz olmasa da əhval-ruhiyyəniz hər zaman saz kimi olsun. Amin. Bütün dəyərli xalqımın əhval-ruhiyyəsi gözəl olsun. Əhval-ruhiyyə gözəl olanda, mən sizə bir söz deyim, bizim xalqımız elə bir xalqdır. Əhval-ruhiyyə gözəl olanda, bizim mənfur düşmənlər onu götürə bilmir. Götürə bilmir mənfur düşmənlər. Dərhal oradan nəsə bir qazan qayratmaq istəyir, o da geçsin. Və deyirəm ki, ilk başlanğıc, ilk sözümüz məndən sonra deyirəm, musiqi ilə başlayaq. Kimdən başlayaq? Bəlkə müəllimdən başlayaq. Müəllim siz. Bəlkə çox hörmətli ziyalımızı deyirsiniz müəllimdə, yəqin məni deyirsiniz, yoxsa aşağı çıxdım. Şəhq xanım, icazə versəydiniz, mən də bir daha tamaşaçılarımızı salamlayıram, dünyanın müxtəlif nöqtəsində yaşayan soydaşlarımız ürəkdən salamlayıram və cümləniz mübarək olsun deyirəm və çox xoşdur ki, bax, bugün bu auditoriyada bir daha sizlərlə bərabər olmaq və çox dəyərli sənətkarlarımızdan, dəyərli ziyalımızdan bir studiyanı bölüşmək və ilk növbədə sizi ürəkdən təbrik edirəm. Onsuz da bu sehirli axşamlar doğrudan da gecənin sehrində daha doğrusu insanları hamısını artıq sehirləmişdi, sözün yaxşı mənasında öz ağışını almışdı və mən bir daha İmkandan istifadə edib, Lider Televiziyasının rəhbərliyində bir daha öz təşəkkürümü bildirirəm ki, yenidən sizə ehtimat göstərərək həftənin 5-ci günü, yəni cümə günü də saat 22:00-ı yenidən sizin ixtiyarınıza verib və düşünürəm ki, çox gözəl bir mövqədə ona görə ki, siz burada sözün əsl mənasında xalqımızın milli mənəvi dəyərlərini yaşadan, sözün əsl mənasında gözəl sənət təbliğ eləyən, gözəl sənətkarlarımızı dəvət edirsiniz və ona görə də bir daha deyirəm, veriliş bir daha uğurlu olsun və hər zaman əhval-ruhiyyəniz, bax, indi mənim ifa edəcəyim o saz kimi saz olsun, inşallah. Amin və axarınca olsun. Ekspromt olaraq, nəsə bir şey, uşaqlarla bir şey fikirləşərik inşallah. Canlı mı oxuyacaqsınız? Canlı, bəli. Necə istəyirsiniz? Siz buyurun. Və mən, bilirsiniz, tamaşaçılarımız həmişə bizə zəhv vururlardı ki, nə olar, xaiş edirik, bir az yarım saat artırın, bir az elə bil ki, tamaşaçıların o arzusu yerinə yetirildi. Ona görə də mən doğrudan da bu günü bizə verən rəhbərliyə xüsusən şəxsən özüm təşəkkür edirəm. Və telefon nömrəmiz 510-38-06. Dəyərli tamaşaçılar, gördüyünüz bu qonaqlarımızla canlı bağlantı qurmaq istəsəniz, 510-38-06 telefon nömrəsindən zəng edin, arzu və istəklərinizi bizlərlə bölüşün. Thank you.
reklam dəqiqələrimiz bitdi. Bizim reklam dəqiqə bitəndə artıq bizim vəfalı dostlar ansamblu dərhal öz nə deyirsiniz ora? Bəli. Çox təşəkkür edirəm və dəyərli tamaşaçılar, bir daha telefon nömrəmizi xatırladıram. 510-38-06. Bizim dəyərli qonaqlarla istədiyiniz arzularınızı bu cümə günündə bizlərlə bölüşə bilərsiniz. Və deyirəm, mən gözəl yazıcı, kulturoloqumuz Aydınxan müəllimlə də bir söhbət eləyək. Deyirəm ki, Aydınxan müəllim, bu qələm əhli həmişə çox sakit durur, amma yazır. Düzdür mü? Bu gün də özlə mən sizin tədbirdə də iştirak elədim. Bütün işləri görən, yorulan sizsiniz. Amma şükür, belə özünüzü elə göstərirsiniz ki, güya ki, belə yeyib içməkdən gəlirsiniz. Ya yorunuqluğun əlamətidir, ya da ki, bir daha xoş gəlmişsiniz. Bax, bugün sizdə gözəl bir tədbir oldu. O, sizin o binanın, hətta o iş yerinizin açılışı oldu. Açılışda, dəyərli tamaşaçılar, onu da deyim ki, indi bizim Aydınxan müəllimi özü danışacaq. Bu qeyri-hökumət təşkilatı prezident yanında, deməli, qeyri-təşkilat hökuməti, qeyri-hökumət təşkilatı, bəli, gözəl bir fəaliyyət göstərir. Onu da deyim ki, siz təsəvvür edin, o açılışda kimlər yox idi? Ziyalılar ondan, bütün qonaqlar, o qədər gözəl ürək açan oldu və qısa bir zamanda görün nələr iş görmüşdünüz. Bəli, təşəkkür edirik. Bugün biz Azərbaycan çağdaş tarixində bir qızıl səhifə yazdıq. Özünüz də iştirak edirdiniz. Sizinlə yanaşı, qonşu Gürcüstanda, qardaş Türkiyədən, Rusiyadan və Azərbaycanın elə bir yeri yoxdur ki, oradan nümayəndə olmasın. Bugün, millət vəkilləri. Bugün, bəli, sözsüz ki, dünya Azərbaycanlılarının mədəniyyət mərkəzi əgər 22-ci konferansını keçirirsə, Azərbaycan nəşriyyatında biz qeyri-hökumət təşkilatlarına evi deyilən, QHT evi deyilən bir məkan açırıqsa, media mərkəzi, gənclər mərkəzi təşkil ediriksə və buna görə də insanlar bizim ətrafımıza yığışırsa, sizin kimi dostlar bizim yanımıza gəlib Azərbaycan mədəniyyəti dünyada tanıtdırmaq üçün bir azca da olsa, çox da olsa, nə isə əmək sərf edirlərsə, nə xoş bir şey. Çünki mədəniyyət də dünyanı indi zəbt etmək mümkündür. Burada oturanların hər biri mədəniyyət xadimləridir, incəsənət xadimləridir. Yəni, əslində, indi bəziləri cavandır, gəncdir, amma birazdan onlar yaş keçdikcə Rəşid Behbudovun adını çəkdiniz, digərlərin adını çəkdiniz. Onlar da o boşluq ki var, onu doldurmalıdır və bu yöndə biz onlara çalışırıq ki, kömək edək. Siz bilirsiniz ki, biz ümumiyyətlə Azərbaycan insanının dünyaya mədəniyyət addımlamağının tərəfdarıyıq. Bir neçə gündən sonra 24 dekabr bir tarixi gəlir. Ondan sonra 31 həmrəyliyi günümüz gəlir, yeni il gəlir. Yer yəmişən sizin formatdan və yeni formatdan istifadə edib, gecənin sehrindən, gecənin sevgisini bizim 55 milyonluq dünya Azərbaycanlılarına çatdırmaq istəyirəm. Məsələn, indi mən dostumun üç sənəkar sözünü həqiqə mənəsə, sazı gördünüz necə dinləndirdi? Biz gitarada belə stilləri görmüşdük. Belə üslubu görmüşdü, gitaranı, tarda da azda vardı və mən bir mədəniyyət tədqiqatçısı kimi bilirəm ki, Dağıstanda tarı bu stildə, yəni modern, sırf modern musiqi stilində çox gözəl dilləndirə bilirlər. Bizdə tarın biraz klassik forması vardı. Mən həmişə universitetlərdə də dəstəyəndə, mazirələ oxuyanda deyirəm ki, ən gözəl musiqi aləti, ən gözəl mədəniyyət forması əgər yeniləşmirsə, modernləşdirilmirsə, o arxivə gedəcək. Nə qədər gözəl bizim musiqi və aşıq havalarımız var, folklor nümunələrimiz var, dünyanın heç bir yerində yoxdur, sözün əqiq mənasında. Məsələn, təsəvvür ki, Kitab-ı Dədə Qorqud eposu hələ 1300 nə qədər il bundan əvvəl yazıya alınıb, düzdürmü? Ya Koroğlu eposu olsun və yaxud sintetik bir aşıq sənəti UNESCO-nun o qeyri-maddi sənət nümunələri siyasına daxil edildi, düzdürmü? Bir aşığı götürək, həm bəstəkar, şair, həm kütləvi informasiya vasitəsinin rolunu oynayıb vaxtilə, elin bu kəndindən, başqa kəndindən xəbərlər aparır və s. və ilə axır. Bu gözəllikləri, bu dəyərləri biz dünyaya çıxartmalıyıq. Bugünkü, bax, tədbirdən indi biz
tez bildiniz ki, çox gec gəldik. Bacardığımız o sujetlərdən hazırlamışıq. Ondan çıxışlardan yenə bir yığmışıq. Bir danışma çox ola bilər, amma sujet göstərəcək ki, nələr edir. O tədbirlər də çox olur. Bəli. Tez, müxtəlif tədbirlər keçirir. Bizim ola ki... Bütün Azərbaycanı qarış-qarış gəlirsiniz. Siz bizim bəzi tədbirlərdə qonaq qismində olmuşsunuz və biz çalışırıq Azərbaycanın tanınmış insanlarını sadə insanlarla görüşdürək. Məsələn, biz sizinlə Göyçayda oldu, Ağdamda, Bayraq və Bakıda demək olar ki, nəinki Azərbaycanda, biz Türkiyədə Xocalı Parkını bu yaxınlarda açdıq və Xocalı soyqırımı abidəsini orada Türk qardaşlarımızın və nümayəndəliyimizin köməyi ilə açdıq. Dövlət qurumlarının rəhbərləri gəldi. Yeri gəlmişkə, biz ki, Leyla Xanım Əliyevə Xocalıya ədalət kampaniyası keçirdik. Biz 10 ildə o kampaniya çərçivəsində Türkiyənin müxtəlif yerlərində işlər gördük. Hazırladığımız sujetə baxaq. Buyurun. Qoy. İnkişaf Mərkəzi İctimai Birliyinin hər ikisinin təsisçiliyi də ölkə prezidenti cənab İlham Əliyevin əhalinin haqlı narazıçılığından sonra ictimai nəzarəti həyata keçirməyi tövsiyə elədi Azərbaycan vətəndaş cəmiyyətinə, Azərbaycan xalqının vicdanlı, əxlaqlı, qeyrətli insanlarına və qısa bir zamanda biz 2015-ci il 1 oktyabrda Beynəlxalq Mətbuat Mərkəzində həyatının uzun illərini bu öndərlə çiyin-çiyinə işləmiş və sədaqətin ölçü vahidi zaman prinsipinə vicdanla xidmət edib öz mühürünü vurmuş 80 yaşlı, 75 yaşlı polkovniklər və ictimai siyasi xadimlərlə birlikdə biz niyyət protokolu imzaladıq. Təşəkkür edirəm mən. Parlamentdə əyləşən dəyərli millət vəkillərimizə, komitə sədrlərinə ki, bizə bu şəraiti yaratdı. Biz də azad düşüncəmizi, sözümüzü, fikrimizi ortaya qoyduq. Nəzarət koalisiyası təşkilatı mən ilk gündən üzv olmuşam. Yəni, biz ictimaiyyətin, cəmiyyətimizin, xalqımızın, dövlətimizin, dövlətçiliyimizin problemləri ilə bağlı olaraq məsələləri gündəmə gətiririk. Dövlətçiliyimizə xidmət eləmək üçün, bugünkü günümüzü biraz da çiçəkləndirmək, gələcəyə xoşbaxt gələcək aparmaq üçün biz iş görmək istəyirik. Bunun üçün də cəmiyyətimizdə hər hansı bir zəif nöqtə varsa, o nöqtəni aradan qaldırmaq istəyirik. Məni cəlb edən və bura gətirən bu göndərilmiş dəvətin içərisində üç söz oldu. Birincisi nəzarət, ikincisi gənclər və üçüncüsü QHT-lərin belə bir yığıncaq məkanı, klubun yaradılması. Azərbaycan dünyada sürətlə inkişaf edən ölkələr sırasına artıq daxil olub. Və bu nöqtəyi nəzərdən ən əsas vacib məsələlərdən də biri vətəndaş cəmiyyətinin yaradılmasıdır. Bu vətəndaş cəmiyyəti isə mütləq nəzarətdən ibarətdir. Yəni, qeyri-dövlət təşkilatları cəmiyyətimizin ağrılı, acılı, problemli məsələlərinə nəzarət etməlidir. Bu nəzarətin isə həyata keçirilməsi yeni nəsil tərəfindən, gənclər tərəfindən həyata keçirilməlidir. Ancaq bunu keçirtmək üçün pərakəndə yox, mütəşəkkil iş aparılmalıdır. Yəni, bunlar haradasa yığışmalıdır. Ona görə bu söz, üç söz birgə böyük bir məntiq təşkil edir. Və əminəm ki,
belə bir birlik gəncliyin, nəzarətin və onların mütəşəkkil şəkildə Azərbaycanın problemləri istiqamətində fəaliyyət göstərməsi yalnız sizə uğur gətirəcək. Ona görə də mən bu açılış mərasimində iştirak edərək həm bu cəmiyyətin prezidentinə, həm vitse prezidentinə uğurlar arzulayıram. Əminəm ki, 19-cu ildə daha çox işlər görüləcək və dövlətimiz də buna qadirdir və qeyri-dövlət təşkilatları da buna qadirdir. Və biz də millət vəkilləri olaraq həmişə qeyri-dövlət təşkilatlarının yanındayıq. Onlara köməklik göstərmək həmişə bizim vəzifə borcumuzdur və biz bunu etmişik, edirik və bundan sonra da edəcəyik. İlin sonunda belə bir məkanın açılışına gəlmək doğrudan da sevindirici bir haldır. Qeyri-hökumət təşkilatlarının bir araya gəlib burada klubunu yaratması, bu çox vacibdir, çox önəmlidir. Bəzən o ictimai fikrin özünü də formalaşdırmağa ehtiyac var. Bir qanunu qəbul edəndə də o ictimai fikrə ehtiyac var. Dünya Azərbaycanlıları mədəniyyətinin mərkəzinin ictimai birliyi və ictimai nəzarət koalisiyasının ictimai birliyi və sabitlik, inkişaf birliyi, bunlar üçü də bir yerdə nəhəng bir xalqın gözəl bir adət ənənələrinə və onun gerçəkliyini, həqiqətini qorumaq üçün böyük bir ictimai birlikdir. Açılış münasibəti ilə mən sizi təbrik edirəm, özümüzü, hamınızı təbrik edirik. Bu ictimai nəzarət təşkilatını, yeni ofisini təbrik edirəm. Uğurlu olsun millətimiz üçün, xalqımız üçün və bütün Azərbaycan xalqın qarşıdan gələn Həmrəlik günü münasibəti ilə və yeni bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Arzu edirəm ki, 2019-cu il xalqımıza düşərli olsun, Qarabağımıza dönüş ili olsun. Təbrik edirəm. Nə gözəl, nə gözəl. Mən sizi təbrik edirəm. Valla, sizi təbrik edirəm, Rasim müəllimi təbrik edirəm. Ümumiyyətlə, sizin kollektivi təbrik edirəm. Qısa bir müddətdə böyük bir işlər görmüşdülər. O binaya girəndə, sizin o yerləşdiyiniz məkanda, siz təsəvvür edin, mən əvvəl gördüyümdən indi qısa bir zamanda işlər görmüşdü və gələn qonaqlar özləri heyran qalırlardı. Nədir, yeri gəlmişə onu da bildirim ki, bugün bizim yenidən prezidentimiz, xalq yazısı, Azərbaycan Yazıçılar Birliyinin katibi, dünya şöhrətli Çingiz Abdullayev seçildi. Biz buradan İNK ailəsi olaraq onu təbrik edirik. Birinci vice prezident Rasim Məmmədov yenə seçildi və fəxri prezidentimiz vardı orada, gördüyü vice prezidentimiz vardı daha doğrusu, Ramiz müəllim Quliyev, o biz sizinlə onunla qonaq olmuşuq, bəli, profesor. Və ümumiyyətlə, sonda onu da bildirim ki, yəni bu fikrimi onu da bildirim ki, biz nə ediriksə cəmiyyət üçün edirik. Və əslində, etdiklərimizin içində bir sevgi var. Siz özünüz də gördünüz. Bəli, mən sizi bilirsiniz, bəli, bəli, ürək açan, mən sizi bilirsiniz, niyə çağırdım həm də. Dedim, biraz dincələsiniz, musiqiyə qulaq asasınız, bir şeir deyəsiniz. O qədər iş görürdü ki, tək bu insan, düz deyə hamı iş görürdü. Amma dedim, yox, mən bugün Aydınxan müəllimi dəvət eləyəcəm, bir balaca dincəlsin. İlham, biz deyirik ki, dincəlsin, amma musiqi gəlsin ki, dincələk. Olarmı? Nə ifa eləyəcəksiniz? Buyurun. O bir sənə mikrofon. Bir də, onu bir. Buyurun. Mən hər kəsi səlamlayıram, çox təşəkkür edirəm. Sabah da əslində yol üstəydik, amma mən sizi qırmadım. Türkiyə yenə bir Dünya Azərbaycanlıların Həmrəli günü münasibətindən çox çıxışlarımız olacaq. Qarsda, Ankarada, bir çox yerlərdə. Mən hər yerdə millət vəkilimiz Qənirə xanımla da çox getdik, Qarabağ Parkının açılışı oldu, çox yerlər oldu. Elə Urfadan təzə gəlmişdik, bu yeni məkanlar çox gözəldir. Mən sizə bir daha təşəkkür edirəm, Dilşad xanım. Mən də Dünya Azərbaycanı Həmrəli günü indidən hər kəsi təbrik edirəm və gözəl bir mahnı ilə, lirik mahnı ilə sizləri salamlayıram. Buyurun. Deyilsən, musiqisi Sevinç Tofiq qızı, sözləri Qənirə Paşayevanın sözləri sizə. Buyurun, buyurun, nə gözəl. Thank you.
yarımsan. Biz neden ayrıldık söyle sevgilim. De neden ayrıldık söyle sevgilim. Başka birisisin sen, sen o değilsin. Sen benim sevdiğim, sen benim sevdiğim yarım değilsin. Sen benim sevdiğim yarım değilsin. Azər. Can. Mən də sənə can. Deyirəm, bu Azərin səsinə kənardan vurğunuydum. Heç vaxt mənim verilişimin qonağı olmurdu. Qismət döymüş, qismət bu günəymiş. Şükür bu günə. Bu günə şükür, bəli. Bu gün nə ifa eləyəcəksin? Nişan xanım, öncə mən sizə təşəkkür edirəm. Çox sağ olun, çox var olun bu dəyərli verilişinizə dəvət eləmişsiniz. Mən də Məhərrəm müəllimə təşəkkür edirəm. Sağ olsun, Məhərrəm müəllim də sağ olsun, siz də sağ olun. Dəstək olan insanların hər birisinə minnətdarım bildirirəm, təşəkkürüm bildirirəm. Siz də həmçinin və bu gözəl gündə bu dəyərli televiziya kanalında olmağımdan çox şərəf duyuram. Çünki mən 2007-ci ildə burada birinci Ozan Aşıq müsabiqəsində iştirakçı olmuşam. Və bu gün 11 il bundan qabaq. Və bu gün bu gözəl insanlarla, bu gözəl qonaqlarla burada olmağımdan çox məmnunam. Salamlayıram Aydın xan müəllimi, gözəl ziyalımız, Fəzali müəllimi, eləcə də bizim öz qardaşımızı. Çox hörmətli Aşıq Toğrul, siz İbrahimov kimi təqdim etsəm, o ayrı millidir. Mənim şagirdimdir. Şagirdlərimin də ən gözəlidir, ən başçısıdır, ən sabahçısıdır, həm yazarıdır, həm şeir yazır, həm qoşma, təciniz, Allah canına sağlıq versin. Və eləcə də İlham müəllimi salamlayıram. Bu gözəl qardaşımı çoxdan tanıyıram. Haradasa bir 15 ilə yaxın tanıyıram. Mən bu gün, bu gözəl gündə burada olmağımdan şərəf duyuram. Sağ olun, biz çox var olun, çox şadıq. Buyurun, zəhmət olmasın. Və nə ifa eləyəcəksiniz? Sözləri Orxan Paşanın gözəl bir təsnifdir, bir aşıq sayağı, bir musiqi mənim ifamda.
mənim Ərmağanın sizlərə inşallah. Bizim Azər qardaşımızla şəhərdə hazırlaşana kimi icazə verin Dirşad xanım. Mən bir təbrik edeyim. Olar olacaq, indi mən özüm təkrar. Bir təbrik edeyim. Bizim çox hörmətli elimizin, obamızın, Azərbaycanımızın çox dəyərli bir ağsaqqalı var. Çox da gözəl bir dəyərli ziyalısı var. Zahir babanı, bizim Gədəbəy elinə, Zahir babanı və eyni zamanda Raya nənəni mən ürəkdən təbrik edirəm. Həm 31 dekabr Raya nənənin ad günüdür. Dünya Azərbaycanlılarının həmrəyliyi günü, həm də ki, yeni ilə keçid və eyni zamanda Dirşad xanım, sizi də çox istəyirlər həqiqətən. Zahir baba ilə eyni zamanda Raya nənənin ailə qurmaqlarının 60-cı ilidir. Maşallah. Mən Zahir babanı da Raya nənəni də ürəkdən təbrik edirəm. Onlara can sağlığı arzulayıram. Və bir mahnı sözləri Orxan Paşanın musiqisi gəlsin. Gözəl bir gəlsin. Zahir babanı da. Do you?
təşəkkür edirəm. Var olun. Çox təşəkkür, çox təşəkkür edirəm. Və deyirəm gecənin sehrində bütün tamaşaçılarımız bu dəqiqə bir bax saz gəldi. Gözəl lirik bir mahnı qulaq astıq, dinləyicisi olduq gözəl ilhamın ifasında. Bizim gözəl kulturoloqumuz bəlkə bir nə bilim bir şeir də deyə biləcək. Amma çox yorğundur, o qədər yorğundur ki. Və deyirəm Elbrus müəllim. Bax siz nə ifa edəcəksiniz bu gün? Əvvəlcə salamlayıram hər birinizi. Mən bu günkü verilişdən doğrudan çox zövq alıram. Yəni bu gün aşıqların arasındayam. Mənim dostum Fəzail Azər müəllim, İlham müəllim. Güzel bir qorxu, salamlayıram hər birinizi. Sizə minnətdarlığımı bildirirəm. Mən də sizə təşəkkür edirəm ki, sizin bu verilişimizi gözəlləşdirən əlbəttə sizlərsiniz. Siz çox sağ olun ki, yəni gecənin bu vaxtında bizləri dəvət etmişsiniz. Mən də bir Əlbaba müəllimin repertuarından bir musiqi oxuyacağım. Nə gözəl, nə gözəl. Buyurun. Könüller celbeden
olsunuz. Yaşa qardaş, çox sağ olun. Allah bu səsi sizə çox görməsin. Həmişə səsiniz bax belə gözəl. Amin. Gözəl. Şəhət xanım o bir söz var, deyir, bab balaca boy var. Bir dam dam olsa da var. Bu il Bursa deyiblər bax. Doğrudan da lampanın da balaca bir hissədir, bir element, o bir əşyadır. Amma o lampanın içərisindən verən işıq bütün bir qaranlıq bir böyük bir məkanı işıqlandırır. Və günəş də kənardan balaca görünür. Amma görürsən, ay, günəş, ulduzların hətta belə işığı gecənin o zülmət qaranlığına gözəllik verir, işıq verir. Mən çox çox üzr istəyirəm. Mənim müəllim Əli Furdinin bir şeiri var. Deyir, əzəldən vurğunam sədəfli sazda, orta sarı telə, baş sarı telə. Ürəyim olsaydı bir qızıl üzük, mən onu qoyardım qaş sarı telə. Kaş onu müsəyib oxuya zildə, könül qubarlanır vurduğu güldə. Ey Furdin köşkün, bax bu şəkildə qoyasan saz üstə, baş sarı telə. Deyir, könüllər oxşayan səsim olaydı. Hər sinin nəfəsi həşir daha idi, talihin verdiyi əl çatmaz faydı. Könüllər oxşayan səsim olaydı, mən də oxuyaydım kaş sarı telə. Doğrudan da könüllər oxşayan səs tamam başqa şeydir. Elbus qardaşım səsini əlsən. Özünə məxsus tərzdə oxu. Bəli. İndi kim oxuyacaq? Mən. Öz şagirdimlə, canlı. Bəli, şagirdinlə canlı. Canlı. Orxan Paşadan bir gözəl. Buyurun. Bu meydan. Amma mən yo, şeytanla işimiz yoxdur. Haydi. Bizim deməli bir 20 dəqiqəmiz var. Bizim 8 dəqiqəmiz var. 8 dəqiqə çoxdur. 2 dənə mahnı 8 dəqiqə. Hə. Olmaz. Orada mikrofon var. Və eybi yoxdur. İndi vaxtımızı hər birimiz elə eləyək ki, dəyərli qonaqlarımız və bizim dəyərli tamaşaçılarımız da zövq alsın. Və qonaqlarımız da elə bir qonaqlarsınız ki, hamınızın sözünüzdən, sazınızdan doymaq olmur. Bizim Adilxan müəllim o qədər yorulub ki, Fəzail müəllim. Adilxan müəllim sözün təsirində bu gün mən istirahət. Bəli. Yorğunluqdan sonra çox istirahətli qonaqlarımız var. Mən sadəcə doğrudan da mənə biraz siz bilirsiniz ki, mən danışıram. Mən savab qazandım. İnşallah, amma indi istirahət. Yo. Bəli. Bəli. Sizin biraz tez eləyin ki, vaxtımız çox azdır və 8 dəqiqə də eləməyin ha. Yoxsa yanlış kəsdim. Hə.
Paşayı beleneden sub dilleri Çox təşəkkür edirəm. Bax, verilişimizin sonuna çox az qalıb. Bizim üç hələ siz, üçünüz qalmışsınız. Xahiş edirəm. Elə eləyin ki, hamınıza vaxt çatsın. Buyurun, Fəzail müəllim. Sonra siz, sonra Elbrus müəllim. Bəsdəyə qaldı, evdə qalıb. Çox az qalıb biraz. Ona görə hər birinizə vaxt gəlir elə köçür ki, zaman ölçüsünü görürüz.
Elbrus'dan bir dənə xahişim var. Vaxt məhdudiyyətimizə görə hər ikinizin gözəl səsi olan iki gözəl bir sənətkar bəlkə canlı oxuyasınız. Onu da buyurun, vaxtı almayaq. Kim oxuyur? Yaxşı. Fərq yox. Ne oxuyursunuz? Biraz. Qısa. Mən sağollaşıram, dəyərli tamaşaçılar, verirəm qonaqlarıma musiqi ilə birlikdə. Sağ olun, Allah amanında qalın. Birinci gün görüşənə qədər çalışın ki, sağ olun, həmişə öz sağlamlığınıza fikir verin. Bir daha gecəniz xeyrə qalsın. Gözümün nuru, canım ana. Sen gün kimi, bir kaynar hayat kimi, borçluyam ben sana, sana bir evlat kimi, aziz anam. Odlu sen gün kimi, bir kaynar hayat kimi, borçluyam ben sana, sana bir evlat kimi, aziz anam. Ne ki arzu kömeğin var, kalbimde tutmuş karar, and olsun sana. Saçını